Şuşadakı Türk məktəbinin təməlini İlham Əliyev və Erdoğan və Baxçalı birlikdə atacaq. Ermənistanın işğalından azad olunan Şuşa şəhərində Türkiyənin Milliyyətçi Hərəkat Partiyasının, Ülkə Ocaqlarının, Təhsil və Mədəniyyət Fondunun tikəcəyi məktəbin təməl qoyma mərasimində Azərbaycan Prezidenti İlham Əliyev, Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan və Milliyyətçi Hərəkat Partiyasının sədri Dövlət Baxçalının iştirakı planlaşdırılır. Bunu MHP sədrinin müşaviri Memar Ziya Günaydın deyib. Azərbaycana səfərindən danışan müşavir bildirib ki, hazırda Şuşuya yol problemi var və bunu aradan qaldırmaq üçün yeni yol çəkilir. Müşahidələrimizə və keçirdiyimiz görüşlərə əsasən deyə bilərəm ki, işlər sürətlə gedir və yaz gəlmədən bu yolun açılması planlaşdırılır. Prezident İlham Əliyev bizə də mən qardaşımsız Şuşaya getmərəm, birgə gedəcəyik dedi. O, möhtərəm Dövlət bəyində gəlməsini arzu etdiyini və birlikdə təməl qoyulacağını söylədi. Hazırlıqlar bitəndən sonra yol açılışı və sonra iki prezident və Dövlət bəyin iştirakı ilə məktəbin təməlinin qoyulması planlaşdırılır. Ziya Günaydın bildirib ki, məktəbin tikiləcəyi yer hələlik müəyyənləşdirilməyib. Stat Şuşada diqqətlə kadastr işləri aparılır. Cənab İlham Əliyev qeyd etdi ki, bu işlər nəticəsində məktəbə şəhərin ən gözəl yerində ərazi ayrılacaq. Statın sonu.